İşğalçı Rus ordusunun əskərlərinin döyüş ruhu çox aşağıdır. Bu barədə Ukrayna kəşfiyyatının məlumatında deyilir. Kəşfiyyatın məlumatına görə Kherson vilayətində olan işğalçılar təşviş içində Kırım'a qaçır. Kherson vilayətinin işğal altında olan qəsəbələrində 18-20 yaşlarında olan Rus əskərlərinin Kırım tərəfə hərəkəti qeydə alınıb. Onlar yerli əhalidən yemək, su istəyir. Qaçan əskərlərin bəziləri yaralıdır. Onlar yalnız gecələr hərəkət edir. Gündüzlər isə gizlənir deyə məlumatda bildirilir. Eyni zamanda Zaporojye vilayətinin şəhər şurasının katibi Anatoli Kurtev Telegram kanalında işğalçıların bəzilərinin döyüşlərdə iştirak etməmək üçün özlərinə xəsarət yetirdiklərini yazıb. Kurtev bildirib ki, işğal edilən ərazilərdə tibb müəssisələri özünə xəsarət yetirən Rus əskərləri ilə doludur. Biz rusların bu hərəkətini alqışlayırıq. Nə qədər çox özlərini məhv etsələr, bir o qədər bizim əskərlərin üzərinə az iş düşər deyə Kurtev yazıb.